TV'de her hafta üzünüzü güldüren Zarafat Yana efirdedi alkışlarınızla. Çimerlikten de söz düşmüşken biz de istediğimiz sahnede bir çimerlik abu havası yaradar. Alkışlarınızla çimerlik Zarafat Yana sahnesinde. Gördün az. Gördüm. Hemin deniz. Aa. Hemin kum. Bana. Hemin turbalar cümle. Ay sağ ol. Gördün. Can, can, can. Cümle. Ay can. Bir senin aklıma geldi. Ha. Gel on il evvelki kim eliydi her şeyi. Başa düşmedim ne teraz. Ha, on il evvel ne kadar mı çok? On il evvel nece tanış olmuşuksa. Ha. Eli deliydi. Hele eliye ha. Az el yak da aynı da ter eleyeceğim. Her şey yadında da çünkü. Bildim, bildim, bildim. Sen hemle oturacaksın. Ben de biraz öz müsaha göstereceğim. He. Biraz meymunluk eleyeceğim. Ha. Ondan sonra gelip sana yakınlaşacağım. Heyle değilsen ha. He de he. Bana ilk görüşte nece elemiştin? Kumdan hücum eleyirdin. Uy. Sudan hücum eleyirdin. Meymunluk eleyirdin, artist eleyirdin. Az bilir hani. Gözüme giresen. Ha. Ama sağ halal olsun. Hiç mağa fikir vermirdin ha. Göz onun ucuyla da bakmırdın. Abla danıştıkça ablama tüylerim pisbis olur ablama. Oradan bakın. Hana cümü. Tüklerim pisbis olmayı bakı. Az indi yattı da sen de baktın da baktı ablara. Baş dedem sen. Benim günahkar cümü. Kız sen hemşe hemle eliyorsan eve de geyirem. Evde sen mağa bakanda ben yatıram daha o vakti. Biraz tez baktı ama ne olur. Sen canı o yerem. Sen yüreğime koyarım iba. Heble sen götürüp yüreğime koyarım. Diyorum hablan hamsı başı bırak. Hı. Bir sen ne karak. Ben başlayayım sen orada otur bezen. Ben de yavaş biraz meymunluğu eleyeyim. Sonra sana yakınlaşayım. On il net kapından kapak ne teri değil. Otur. Başlayak. Otur. Otur sen bezen. Ha. Bezen ben de gelip senden tanış olacağım ha. Hamsı yadında da bak olduğu kim ya? Ha kız. Ha bu cümşü de böyle oğlan da öyle. Göründü ne teri yadımdadır. Ha kız, ha burada tehneye otur mu sana az, demir sana az, çakkal çukkal cevap sen yiyer. Hayır cümü, böyle olmamış da ahı. Acaba? Suda artist değil yürüdün, kuruda artist değil yürüdün. Ha bildim, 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 bildim. Birinci kuruda ne ter elemiştim. He. Sağ özümü gösterdim ha. Başladım, başladım, başladım. Ne ter özümü gösterdim ha. Miau. Miau. Ne ter edin ha bazı? Hem de aynı ceyir ha. Onda bir dakika sen ha burada diyen ceyirem suya. Suya girip gör orada özümü ne ter gösteririm sana. Ha bir dakika diyen. Bana bak ha kız. Fikrim ben de olsun ha. Hem şaşı cümü de öyle ama ben. Bitten batı veriyorum gözüm ben de olsun. Yaşı da. Yaşı. Sen gözü oyayım. Dikkatle bak az. Gör ne kadarım. Boş yer, boş yer. Boş yer. Gel, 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 gel. Gel. Tersi.
Buram şimdi, buram şimdi. Sör. Buram şimdi, sör. Tamam. Tez, sorun. Sorun. Sanat dur. Sorun tez. Tez, bak. Deniz, kum. Otur, at. Ayakları yukarı tutsana. Ha. Ben içim soyunduracağım. Gördün? Gördün mü başladı? Hala çatmamışsın, ha beni kim soyunduracak? Deyirəm bununki dəniz deyil, bununki evdir. Bak evde o batok var, bak bununki soğursan o batok ha belə. İstandı. Çıxartdın, sıxdın, astın qurudu, sərdin yatdı. Ha, sərindir, hürəkən. Sərindir, küləhliyir. Küləhli. Küləhliyirsə yaxşıdır, deməli Əzrail buna haradansa fülüyür. Şükür. Tez onu soyundur. Tez onu soyundur, zəlləm tövbəyim. Zəlləm tövbəyim. Yox. Ah. Məni kürəkən soyunduracaq. Kürəkən soyunduracaq. Nə zibilə keçmişik. Ha, dəniz, günəş, qum, qoyun istirahat eləyək. Yaxşı da, qadir. Soyundur onu. Soyunduracam da, dana. Deyir ki, gəlsin makiz, qanır dəyişdin, dana. Gəl onu soyundur, gəl. Məni pis öyrətdim, ha, mənə. Model zat da döyürsən ki, adam soyunduranda bir şey hissələsin. Ata, qal. Ağaç da elə bil, ağaca paltar kesirdiblər. Yaxşı, dana. Eyvəş, dana. Ata. Oy, eyvəş. Eyvəşə. Ağaç da, ağaç. Eyvəşə. Oy. Uşaq, mənim zəhrəm tövbəyim. Soxtardıq. Dəniz, dəniz, bax. Bax, bu deyə budur. Qarahat da. Qalaq. Bunu qoyduq bura. Günəş, qum, dəniz, istirahat. İstirahat, sakitçilik. Bax, Qadir. Demən, ma bax, demən harada soyunacaqsan? Soyunmazsın. Ben nədənsə gəlmişik də. Sen haradasın? Sen de burada. Buradasın. Atağın yanında, benim yanımda, camatın yanında. Yok, evde öyle böyle yok. Koş sevgilim, telefonu götürüm, TikTok'u açayım. TikTok'u. Canlını açayım. Böyle tutun. Sen de hırda, soy. Hırda, ha. Yumuşak. Bakan da oradan hediyeni göndersin düz Kadir'in boynunun dalına. Tette damı desin ki Kadir'in arvadır. Qərəmsiz, baş ya, çatarkın başladı soyunmağa. Möhtəşəm olar, ha? Həqi deyirsən, Qadir. Əl onları qohumlar qoşla paxılıqdan cırılacaqlar. mən də. Belə bilirsən, nətər olacam? Məşhurlaşacam da, ha? Belə. Sən canlıya çıxmağa nəyin var? Bir dənə onu deyir. Nəyin var? Bu heç, bunu qoydu qırağa, bəri bax, sən məşhurlaşmayasın, mən məşhurlaşacam. Bu dəqiqə səni təpəqin ortasından bir yumruq vurarım. Səni elə büküb bastıraram ki, bu quma bir əsr sonra səni arxeologlar taparlar ki, bu nə bükümdür belə? Bu nə bükümdür? Ağzını içəri qat deyərəm, ha? Soyunanına bax mənim. Yaxşı da neyim? Söv, mən narahat eləməyim. Günəş, qum, dəniz. Getdik. Vay, Rafiq. Vay, nə tərsən, ha? Vay, gəm görüşəyə, gəm. Köşəlmişsən, ha? Siz də dənizə gəlmişsiniz? Ay, ailə ilə gəlmişik bizdə, kürəkən burada, qızım burada. Nə tər üzürsünüz? Şiyədir? Bu kimlə danışır? Bu hava ilə danışır. Mən sənə deyirəm, bu çoxdan ölüb, bizim vaxtımızı alır. Sən mənə inanmırsın. Ölüb bu. Bu kimlə, Rafiq kimdir? Gel, git, maraqlan, gör kimdir o? Etdiyəm, dana. Az gəbəri. Atası. Atı mürpəşdir. Atası, ata. Soruşu kimi danışır? Ata, qadan alım, kimlə danışırsan sən elə? Həz Rafiq əmindən, ha? Hanı Rafiq əmin? Deyir burada. Hanı? Həz burada çorsan buradadır, ha? Hanı? Ay, onu mu deyirsən? Həz buradadır, Rafiq. Ay, görüşün, hanı görüşün hepsi, ha? Ha, gördüm, İndə bir dəfə dərizə gəl, görüşün hepsi, ha? Rafiq əmi, nətərsən? Sağ. Qadır, kürəkən. Madir, yaxşı. Görüşürəm. Yaxşı, Rafiq. Oma, Rafiq əmi, nətəsən Rafiq əmi? Rafiq, ay, yavaş qolumu qırdın, amına zarafatda, Rafiq. Rafiq əmi, necəsiz? Can, öpürəm, sağ ol. Arada vaxt elə bunu da apar da yanına, bu mənim zəhləmizi töküb, götürə apar da bunu. Qürəkən, nə pıçıldaşsız, ha, orada?
Ha işte, Rafkamp'da söhbət edirik de. Eyləmi. Ha, Rafkamp'da söhbət edirik de. Öpürəm, hər öz ailəsinin yanında. Evdəkiləri salam deyərsiyə. Ha, hadi söhbət. Razi, düz ama şarı keçmə ha. Söhbət, getdi, getdi, Raf getdi, dincəlir de. Otur dayı, buna bak, buna bak. Dən. Ata. Yavaş. Xatırına deyim, onu. Ata. Ağaç bəsləyirəm, ya. Nə barı var, nə meyvəsi var. Ağaç da elə bil. Söhbət, sırahat, sakit. Günəş, qum, dəniz. Ah, canımız qıssın, girək suya. Tam sakit. Ah. Ağız. Tək burada nə qarsanız, demirsanız, çaqqal çuqqal gəlsə, yiyər burada. Bəlkə tanış olaq nə deyirsə. Yer geçişinə məşğul o. Elə bil işdən, ha bu deyəkə çıxmışam mabidəyə işdən ver. Mən elə bil ki, cumdur ora bura, mən də qaçım sən deyənlə icra eləyim, nə deyirsanız. Narahat eləmə də mənə, çək. Aa, istirahətə gəlmişəm mən. Can, can. Qoymayacaqlar da dincələk də. Ha, çaqqal çuqqal, bura gəl. Hacan. Rəzalo. Hacan. Anam bacın yoxdur. Niyə yoxdur? Mənim anam da var, iki dənə bacım da var. Allahdan sağ olsun. Sağ ol. Sənin bacı belə narahat eləsələr, xoşuna gələr ha? Ha? Nə deyir? Aday. Stomat burada ailənlə istirahət eləyir ha? Aday, sən düzgün başa düşməmisən. Elə deyil, sən fikirləşdiyin kimi deyil, aday. Ha, nə tərdə? Nə tərdə? Görürəm sən ağzının suyunu axıda-axıda, sümsük kimi gəlmişsən. Ha, bu sizdən taş olmaq olar. Mən nəsən? Hələ bilmirəm bu kim kimləndir. Nə avar adamlar var. Bax bu iki dənə leş. Ha. Leş mənləndir. Ha. O qız təhdi. Ha. Sən kimsən sən? Sən kimlənsən? Adayı, elə də öyle. Ha, aday biz bir yerdə yox. Sən düzgün başa düşməmsən adayı. Gətər bir yerdə ya. Ay mən mənə bax. Ha. Mən ailəmlə istirahətə gəlmişəm. Mən özüm tək 2-3 dəfə gəlmişəm, ailə ilə 2 dəfə dənizə gəlmişəm. Ha. Mən hələ suya girməmişəm. Mən burada hələ normal uzanmamışam. Ha. Yer get. Kimlə məşğul ol? Adayı, adayı, elə də öyle. Sən can o yiyərəm mən. Sən get işindən məşğul ol. Görsən ki, adayı, biz istirahət edirik. Ya, mən işdən təzə çıxmışam. Ha. Ha, iş axtarıram. Ha. Mənə bir dənə iş ver. Ha. Mənə cümdür ora bura. Ha. Mən də qaşım icra eləyim. Tanış gəldi, ha? Tanış, görsən də dustuz patxotlarını bayaqdan burada eşdirəm. Mənə qulaq qadir deyirlər, ya. Sənə bir dəqiqə bir kəllə qoyaram, ağlın gələr başına. Ay, sən canı, ay dayı, ay dayı. Yaxşı. Sən canı, dayı, yaxşı. Hara getdin, ha? Hara getdin, ha? Sifətin, sifətin lan, ayaq. Ay, dayı. Akadir, Akadir. Nədə? Bax, indi də əsəbisən. Ağlın başında döyür, vurarsan, öldürəcəksən onu, mən də qalacağım ortalığa. Bura bənadır, bənadır, bənadır. Ay, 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 Qadir. Ağlı öldürəcəksən, vuracaqsan onu, mən qalacağım ortalığa. Bu hara getdi, burada da o. Ay, ay, bir dəqiqə, dayan, sən canı, sən nə qarsan, aday. Qoy başa salaqda. Bir daha bura, yığdı, yabı mən. Hacı, qoxma, qoxma. Ay, canım, ay, dayı, səhv başa düşdüz, Gördün, səhv başa düşdüz. Səhv başqadır da göründüyü kimi deyil. Necə göründüyü kimi, gör nə tər qorxudu be qızı. Gör nə tər qorxudu be zamatın qızını. Qadir buradadır. Qadir əmin buradadır. Heç kim səni narahat eləyəməz. Sürük buradan. Hə, gəl ki. Sürük. Ha, bu nə deyir az? Ha, bu nə deyir az? Adayı. Qadir! Qadir! Akula! Akula! Oy, akula! Oy, Qadir! O deyir. Oy, anı at. O deyir, o deyir. Hani at. O deyir, turban dibində. Turban dibində. O deyir, o deyir, o deyir, o deyir, o deyir. Qadir, Qadir, gəl. O deyir, o deyir, o deyir. Gəl, gəl, gəl. Görsən? Akulaya bax. Görsən, bax. Mən onunla əlləşim. Bundan əlləşim. Hmm. Aya, səndən əlləşim. Ha. Qoyun istirahat eləyə. Günəş, qum, dəniz. Qoy mən istirahat eləyim. Yer get camadını narahat eləməm. Aday, sən canı oy. Ağız, ağız, heç olmasa abın. Sən başa sal da, sən başa sal. Sən canı, sən başa sal. Ay, dayı, vəziyyət başqa deyir. Hmm. Biz evliyik. Bax, evliyik. Biz 10 ildir bir yerdəyik, ailəyik. Gəldi indi 10 il əvvəl tanış olduğumuz yerə, dedik ki, aşkımızı tazəliyik də. Bax, görürsən. Sakatdı, aday. Bax, ha? Qadir. Hələ bildin, bilmədin, cumursan, ha? İç sənin bölgün də, ha? Hələ cumursan, ha? Kim kimi cumdu az burada? Mən özümüzü, ailəmizi qoruyam, sən alın. Vuracaqsan, elə işin qalacam ortada, ha? Sən. Demək, üçün siz ailəsiniz, ha? Ha, bənə, az 10 ildir biz ailəli yox, aday. Bağışlayın, bağışlayın, mən üzr hesab eləyim, mən. Mən nə bilim, mən dedim ki, adam eşitirdi orada burada ki, sənin kimi gədə güdə üzr istərmə səndən. Gəlirlər belə camatını narahat eləyirlər, mən də dedim ki, xoşbəxt olun da, mən də deyim. Dayı. Sağ, habı ürəyim qurban. Sənə həblə bax, götürüb hopdum ürəyimə qoyaram. Məzələrsən mənə? Ə, məzələnmirəm, dayı. Çək elə bütünlə. Habı cəmatın hamısı sən kimi olaydı. Sağ ol. Sən kimi olsalar, hamının anası da, bacısı da çıxıb çöldə rahat istirahat eləyə bilər. Ah, çox sağ ol. Bundan mən özümün
Sen özün 50 bin tane problem var. Ben 40 dakikada buradayım. Ben hala uzanmamışam. Daya sen onda istirahat ol. Elə biz de ceyak o karuselin yağda o. Doğuşan paltarıcıymıştı be ya. Sokulcan kimi de kumdan çıkırdı. Ay sen eyleyin ya. Siz istirahat edin. Daya sağ ol. Var o. Cetto. Kim eyle de beni çürü. Az cetto. Cetto. Cümüşüt sağdırma. Sen üreyime koyarım. İyi uzan, iyi uzan. Sür, sür, sür. Küreşen. Zehir Küreşen, koy uzanım da. Ne olar, ne olar. PUBG'ni koş oynayayım da. Ata, ata. Günün altında papacı, papacı. Günün altında papacı. Uzan yat, ata. Yaş, bunun yaşları orada net çekiyorsundadılar ya. Öbürü dünyada. Bu PUBG ne da? Koş, koş oynayayım da. Kazan da. Güneş tironu ile bana mani oluyor. Güneş kumdanı. Ata, bir ma, bir ma. Orada götür, kalan. Güneş kumdanı, sakin. Hemen PUBG mi? Papacı, papacı. Hemen PUBG. Sen ona bak, dikkatli ol. Ha, sağ ha. Ben özüm buna bakıram. Benim çok çok üzü istedim. Ben buranın nezaretçisiyim. Bizim uşaqlar unutup size yakınlaşmayıb. Bəli, yakınlaşmayıb. Yakınlaşmayıblar. Niye yakınlaşmayıblar? Ben bununla bağlı sizi bağışlamayayım. Yakınlaşaydılar. Vaxtında yaxınlaşaydılar. Məlim, elə ona görə üzr istədim də sizdən. İndi mən özüm yaxınlaşmışam. Ya, ağıllı adamsan yox, ağıllı adamsan. Üzr, ha, üzr. Üzr, ha. Gəd oradan bıraksan, çağır bura tez. Baxma, bırakma. Məlim... Naşkum danız. Məlim, zəhmət olmasa ödəniş eləyin də. Ödəniş nədə? Nəyin ödəniş, ha? Nə vardır ki, biz burada nə ödəniş eləyin? Güneşdir, kumdur, dənizdir. Güneş sən atmışsan orada. Suyu sən tövbüsən oraya. Yoksa kum getirmişsən ha evde. Ne varmış ki biz burada? Ödəniş nədə? Ağlının başına gir, reddolan nəfsən çağlayın bura. Məllim. Bura, bura. Ay məllim, bir də deyirəm sizə. Zəhmət olmasa ödəniş eləyin. Siz burada ödəniş eləməlisiniz. Burada lejankanın bir saatı 10 manatdır. Siz indi 2 lejanka zanit eləmişsiniz. Elir 20 manat. Gəlləməz, gəlləm, darat olmam sözüm. Yaxın dostum, mənim... Lejanka nədə? Ha, mənim vaxtında olub. Mən lejankaladığım vaxtlar olub. Kiyevdə olub, Soçidə olub, Kislavorskidə olub. Mən elə belə oğuldu öyle. Şu əhləliyə, mən lejankalamaq sohbətim çıxarmışam. Sən düz baxmamışsan oradan. Ged oradan kameralara düz bax. Deyə dənizin üstündə gör, nə qədər adam lejankalayır. Bax, sağa bax, sonra bax. Ged onlarla. Mən nə lejanka, lejanka salmışsan, ha? Şöyə tanışdıq. Baba, ged sən çağır, yeri. Geri kutak. Lejanka söhbəti arvatla lan mən. Məlim, lejanka nədir? Məlim, lejankanın pulunu ödəyirsiniz yoxsa yox? Məlim, bir də deyirəm, siz lejankanın pulunu ödəyirsiniz yoxsa yox? Hə, lejanka nədir? Lejanka, ay arva. Bir də görsən cəbahat da, bak görsən düz başa düşmür arva. Nədir? Lejanka nədir? Nə lejanka? Məlim, lejanka budur. Bak, bunlar lejankadır. Budur. Bu? Bəli. Buna pul istəyə məndən? Ha, bundan məndə, bunu rastuna düşkə deyə bu. Rastqla duşqa. Məndə burada kətdən bundan 60 dənə deyə həyatdır. 40-40 hamısı qalıb orada. Üzünə baxmırıq. Sən deyəsən məni uzaqdan şey görmüsən ki, rayondan gəlib. Gedin bunu 10 mat, 20 mat bunu qazlayın. Qazlayaram sən, səni qaldırıb başıma çəkərəm yerə. Sən bir dənə kəllə qoyaram ki. Hələ onsa bugün kəlləm alınmıyım. Mənim iki dəfə şeyləmdə kəlləm alınmıyım. Geri gel. Geri get buradan. Məlim, siz ödəniş eləməsəniz, mən məcburam ki, mühafizəçiləri çağıram. Yaxşı, yaxşı, yaxşı. Nə oldu? Sağ ol, sağ ol, sağ ol, sağ ol, sağ ol, sağ ol, kardeşim, ne bu? Başkaşın ne oldu? Zehir oldu, senden başka istirahat eden olmadı. Sen istirahat edin, ben senin pulunu veririm. Küreşen, kır remeyamını burada. Al, al da. Gidir remeyamını. Gidir ya, ta orada şort çıkı zaten söndür. Bildim, bildim. Söh, tamam, gelin, gelin, söh, gittik. Gittik, dinceldik, söh, eladı. Deniz, güneş, kum, söh, dinceldik, tamam. Araya gidirik. Söh, tamam. Getirdik de, getirdik de. Vay. Qadır, be, biz kim yaşayık? Ha, çimdik de, 20 matma bu dakika çimdim. Heç denememişim. 20 mat mənə çimizdirdiler. Söh, dedeme de bastı, neneme de. Söh, getirdik başka bir yer. Küreşen. Ha. Bu PUBG'ni bağlayayım. Ha, tarih dur, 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 əmələ gəlmir, davay, dur. Evet, yaşı, yaşı. Ata getirik. Evet, yaşı, yaşı. Be, məni kim cindirəcək, ha? Mən geyindirəcəm, bu dəqiqə sənə elə geyindirəcəm, qapağını atacaq. Ay, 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 bunun toskaları sən bilir. Ay, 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 ay,
Gözlerim başı kalktı beni. Gel görüşürüz ki de. Vay cebari. Ha, karına gitmeyeyim kadın oğlum ha. Yine buralarda da üzüm yaşma. Ata. Ha. Ata ne gözlüysen gedi. Kadın oğlum gelin oğlum. Ödedim, razı geminden soğuluşturduk da ne kadın oğlum. Rubir Rafiq'in minnə soğuluşdu. Pul yazır, oradan baxın, pul yazın lan. Rubir Rafiq'in minnə soğuluşdu, nə qədən? Rafiq'in də pöv yemək. Oyun, oğarsın, hə? Mən Rafiq baxdım, mən bu gün Armanca Xaviyyə yumruq atmışam, hə? Tamam, çıxam ama. Çıxam, getdik, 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 qardaş, getdik. Sindirdim, hə? Təşəkkürlər alqışlarınız üçün. Növbəti səhnədim isə əsəbi cin. Alqışlar. Sirkələnir, ev sirkələnir. Qonşular deyəcək ki, bu nədir? Bu nədir? Buna bax. Kimi qoyum sən, kişi başıma? Elə bil ki, toy danasını maşın vurub. Zurna! Zurna! Partlamır, cırılmır, tökülmür ortalığa ki, mənim də canım qutarsın, bilim ki, bu soğuğa qalmış öldür. Ölə, ölə, ölə. Ölə. Mən nə edəm, tək gəlmişəm, mən yeymişim, əyə. Xanım, orada minə pivə verin, lə, ciyəm ya. Salam, mələkim. Əyəm. Asqırdın, ayıldın. Və sən gecə saat 2-də kafedə nəyin tenazı bax? Kürik oyum sən, baş verə. Kafeydə, kafeydi bura. Yerə soxum səni mən. Kafeydi, hara baxırsan, kafey görürsən. Doğurda və. Ay, mənə kim gətirdi və? Kim gətirəcək? Alkaş Kruqun. Gətirmədilər, götürüb gəldilər və belə. Başın qapağın açdılar, dalından da belə vurdular, baş açdılar sənə, bax, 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 bura. Nə, nə, bəkdi də, sən də də, elə gələyim kimi. Dididididir, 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 elə bil bu dillikdir, qutar da da, qutar. Gən oradan bir dənə soyuq pivə gətir, içim ciyərim yanır. İçim, içim, nə qədər içər adam, nə qədər içər adam. O gün də kosmetikan götürüb spiritini içmisən. Bə, nə qəlməcəm, kosmetikan. Gətirmirəm. Gətirmirəm. Nə bax sənin başın ayılacaq? Mənim başım çıxmır. O günü gözləyirəm mən. Gözləyirəm ki, bir dənə bax oradan bir dənə 07 gəlsin, bax belə. Deyilsin sənə, başın fontan eləyib açılsın. Açılsın, elə açılsın. O başının açılmaq mərasimi ki var, ha. Açılışı, bax qırmızı paltarımı giyinim, qırmızı laqlarımı çəkeyim, bax belə. Qırmızı şləpa başımda, əlimdə yelpic. Röyanı da çağıraram. Həmən o açılışı, başının açılışını. Mən şəxsən özüm qırmızı lenti kesib. Necə lazımdır, yola verəcəm. Bura bax, bura bax, tapdıq. Qutardı, getdi. Mən səninə boşanıram. Vəssalam. Bir dəqiqədə, ağzıma çay kimi, 50 qram çay kimi boşansın. Gözlənə deyirəm. Bax, sən mənim ürəyimsən. Sən mənim həyatımsan. Başa üçün, bir dənə otur burada, sən bir dənə otur. Bir dənə otur. Qəhərləndi mi? Otur, ay, sən. Gördün, bax. Can, can. Bu vaxta qədər mən sənə nəsə pisləsin deymişəm. Yoxsa sən söymüşəm, yoxsa sən döymüşəm, nə inəmişəm? Mənim anamı, atamı söyən sən döyürdün. Nə var söymüşəm, ha? Elə bax, bugün səhər. O söyüşdü, o üzdən dedim də, üzdən. Üzdən, dərinə getmədim ki, üzdən dedim. Can, sən mənim canımsan. Bax, istəyəndə adam olursan. Görürsən, görürsən, ürəyimsən də, Ayka, ürəyimsən. Ayka kimdir adam? Ayka kimdir? Mən. Vəh, mən nə boyda quş buraxdım, hə? Sən öv.
Sən o buraxdığım quşu tuta da bilmirəm da. Getdi. Bir bu qalmışdı, hə? Tapdıq. Bir bu qalmışdı. Qutardı da ay. Bax, bu dəfə qutardı. O Ayka, o da sən. Vəssalam. Nəyin çatmırdı ki sənin? Yox, dinən mənə nəyin çatmır. O Aykada nə var ki, məndə ondan yoxdur. Çox şey. Çox şey. Nə çox şey? Nə çox şey? Hayır, yox, yəni deyirəm, çox şeyliyir səni. Uzağa gəy, nə qutar da. Görsən ki, bax, dəyara qoymuşum. Sən həyat yollacı, sən. Hədiyə, buyur. Bu nədir, da? Hədiyə. Bu nədir, üstündə, bu nə güldü? Bu nə bağlamadı? Nə öyrəmə, nə bir şey ağzıma atım. Nə? At, bax, da gör nədir, at. At. Zır. Zır! Zır! Ay, da gördün. Bu nədir? Mən sənə qoyum, sən baş ver. Mən vazadım. Vaza nə inirəm mən? Allah bilir, indi Ayka üçün nələr almışsın, nəyə çatmır, o nəyə çatmır indi? Nəyə çatmır, necə nəyə çatmır? Nə inirəm mən bunu? Var da vazada, solun üstündə də. Olduğunda çoxun ziyan yoxdur, az olur. Yaxşı, mən xaric edirəm, indi görsək işçiliyəm. Ayılmaq istəyirəm. İcazə ver, gedim düşün kafəyə. Orada 200 gram araq içim, ayılım. Sənlə ayaq başa söhbət eləyəcəyəm mən. Bana gedir yenə içməyə. Yox, xaric edirəm içməyə, ayılmağa denən. İçmək başqa şeydir. Get. Gedişin, axırıncı gedişin olsun. Gəlişin heç olmasın. Get. Sən o Ayka üçün get maşınlar qırqızırlar al. Mənim üçün də ki, min bir xırdavatda, küncdə, bucaqda, tozun altında nə var ola? Getir, gəl, girəm bura. Heç olmasın tozunu sildirəydin də bunun. Rəngi belədi, rəngi belədi. Vəxti? Vəxti? Gön görmədi. Gön görmədi. Bundan gəlir. Şəxsi. Şəxsi. Axır ki, sürtdüz, çıxartdınız məni. Vazanın içinə su tökündə, zorundan çıxdım, sıyırdı, böyrümü baxmıyor. Nə baxsan, az? Cin görməmsən? Cin? Nə cin? Hər gün atına mindiyin cin var, cin atına mindirmə məni, cin atına... Belə sakit-sakit deyəm, qıraqdan baxan da elə bilər, mələkdir bu. Tanıyıram, mən bilirəm kim kimdir. Bildin? Hadi bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Sən doğrudan cinsən? Doğrudan cinsənsə? Deməli, sənin sahibin mənəm də. Sənin mən oradan da artıb çıxardmışamsa, deməli, sənin böyüyün də mənəm. Qızı, mən danışıqım bilə. Səni oradan da artıb mən çıxardmışam ki, sən öz yiyəvə, sahibə, böyüyüvə hörmət eləmsən. Mənə hörmət eləyəsin, az. Bir dəqiqə deyən görüm, Ağıllı ol. Bir dəqiqə deyən görüm. Sən cinsən, mənim arzularımı yerinə yetirməlisən. Göstər görüm özüvi. Yoxda görüm, nə işsən? Beş otaqlı ev düz şəhərin mərkəzində. Belə sənin təpən haqqı, tökülü belə. Beş otaqlı ev deyil. Kim bir dənə şey görür, üç dənə arzum var. Ev olsun, maşın olsun, o olsun, bu olsun. Yox, cəmadə gedib sənətli sünətli evindən çıxartacam ki, Səmaya xanım, buyurun, burada yaşayın. Şəhərin məşəlində ev qalıb, gic-giz danışır ağzına gələni. Sənin bir dənə cinin var da, o cinə hörmət edirsən ki, çərrətmirsən, o cini. Yazıq nə deyirsən eləyir də, o niyə çərrətmirsən? Kim edirsən, isə? Tapdığı da. Diyan görüb, diyan görüb. Tapdığı haradan tanıyırsən? Mən taksi sürürdüm hələ bir. O da mənə klientim olub. Gitsən sən. Deyirəm, cinəm. Sən də deyirsən ki, oğlum var. Cinəm, cin. Mənim bilmədiyim şey var. Tapdıq demişkən. Tapdıq indi evə gələn vaxtı deyək. Qayıdacaq bu dəqiqə düşüb aşağı içməyə. Cinzat hərləmir, o ya, qısqancdır. Sən mənim canım, dava çıx git. Hər kim sənsə, nə oyun çıxardırsansa çıx git. Öldürəm, məni öldürə. Necə qorxuram buna bax, necə... Başı biz onu niyə gözləyirik? Tapdıqca görək.
Bu neyse sen Ələsgər qardaşımızın sağlıqla. Ələsgər ha. Uşaqlar. Topu. Ha, sen gelin kafeye gelmişsin. Evdesin, evdesin. Ay, ay, onda elə səni gördüm, elə bu içirəm sənə salma, burnunu gətirəm də. Tapdıq. Ha. Bu! Bu kimdən soxmusan evə? Topu, indi mən sənə nə desəm onsuz da inanmayacaqsən sən. Va, inanmayacaq, onda yaxşı, buyur anlat məni. Yalanlar nəsədir, tapdıq da inansın. Buyur, anlat, buyur. Cindir tapdıq, cin. Nədir? Cin, cin. Hə, nə cin? Hə, hə, hə. Bura gələ, balaca. Bura gələ. Yaşa. Hə, bura gəl deyirəm sən. Yaşa, ağıllı ol. Hayır, səni cırıq, cırıq. Ağıllı ol, hə. Baxma mən işim, yəl. Sən öl, sən cırar ama, bura gələ. Ağıllı ol, hə. Gəl, bura. Əki, araba düz deyil, də deyil, cinəm, cinəm. Də bir-birimizdə bir ehtibarımız olsun, də. Ha, sən cində özəl, cimbalasan. Sən bayaqda bunu qovuran tutanmıram, imə səni. Başa düşürsən məni. Orası elədir, orası elədir. Buna görə məndən boşanmaq istəyirsən, hə? Bunun boyuna bak, Liliput. Bunun şalvarına bak, elə bir klon. Ha, içkiləsən ağzını qatırın, dağıtma, ha. Liliputuna da, mən 1.68 boyum var, ya. O şu kaldı şalvara, doğrudan yaraşmış abi ha. Ha deyirli oversize moddadır, ben de ona göre geniş götürmüşsem. Yığdıranım, yok problem değil. Neyse, o sefetiz eleyin. Hiç sen beni, ha. O sefetiz eleyin. Sen gelip benim evimde bana danışık örgütmeyi, başa düşürsen ha. Danışık örgütmeyi, sen de ben budur ha. Bizim ayrılmamızın sebebi budur, düzdü mü? Ben bilmirəm. Ben kim bilir? Ne bileyim, o bilir, sen bilirsen. Utanmırsınız, yorulmursunuz ya. Ne, ne? Yorulmursunuz ya. Ne yorulan? Söz mü de? Söz mü de kurtar? Ben... Meşgul olacağım sizinle. Ele bele gelmemiş. Senle ben olsun sonra danışacağım. Teraz mı bir de? Aylım. Hı. Aylım ben bilmem senden ne danışacağım. Ne bu lan? Ne kadar vakti cevap yedir bura? Ne var? Sen anam ne kadar vakti bura cevap yedir o? Hakkı çenesi boş. Dengleş, dengleş deyip. Çenesi boş deyip. Değil mi? Sen... Ne deyim sana? Dondurum sana. Ha, bir dakika sen daha. Sen ki bana başıma boyunca ettin, ben zulüm çeken kişiyi. Tüpürüm sen sıfatla. Tıranmadın. Tıranmadın. Ta ki. Ama ben sana ağzımda deyirəm cinam. Keş görüm diyor, keş deyəm burada. Arvada da xoş geçsin deyə qabağımıza qaçıram evin içində. Elə bilsən ki, sən də bir kişisən. Söndürərəm, ha, sən, ha. Eşitdin məni? Kez otur orada. Kez otur orada. Kez otur onun verində. Mən onun yanda. Mən onun yanda oturmaram. Mən oyundan qutardım. Ha. Bunun ağzına zadına baxayım. Mən oyundan qutardım. Kez otur burada, verində tez. Sözüm var, de görün. Sen halal de, ya, sen halal de. Başka bak, ben bu düz üstüme getiren bir... Bu daldala neden parkov geledim? İndi inandım cinanma. Ha, inandım, ben sensin sen, ha, inandım. Ama sen bir yıldım, ben niye danışabilirim ki? O şeyler senlik değil. Durun, gel görün, küzde bırak. Hayır, Ali. Niye dolanmırsınız ha? Niye dolanmırsınız? Niye kırırsınız birbirinizi? İlk sözü sana veririm. Əzizlerimin canından dolsun ki benim günahım yoktur. Hamısı o başlayıp, ben o tanıyanda bir senin... Ne kadar danıştın sen boş boş. Sual veririm, deyirəm bunu niye bezdirim sen? Bezdirip seni, kala bu. Aa, burada ya be kardeş sabırdı. Gör sen. Ağzın açan kimi deyir bezdirim sen. Görürsen bezip. Görürsen bezip. Vururum sana tepenin ortasından. Almadım da ne kadar söyle ha. Bağışla. Ben biraz ağızdan şeyim, bildin necə. Üzürlüsün. Görürsen bu vəziyyətdə belə. Bu köstəbəy var ha. Bu alkaş dediğin, beğenmediğin alkaş seni koruyur. Niye bezdirim sen onu? Ha? Düzün de. Daha ben böyle vəziyyətə getirip çanladın. Mən de yesim yiyen barda. Ha, ne yiyin ya? Sakin. Sakin. Kes bura. Bura kes. Bura kes. Hocam beni bağışla.
Mən sənin üçün buradayam. Amma həm də onun üçün. Neçə ildə öləlisiniz? 5 ildir. 4 ildir bu adamı bezdirmişsən ki, boşanıram, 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 boşanıram. Amma yenə də oturmuşsan burada. Onu çərrətməklə məşğulsan. Hə? Boşanmaqsan, düzdür? Danış. 4 il, yox 3 ildir. Bəs sən mən... Dayan. Mən də rəqəm səhvi tuturur bu. Mən başqa şeydən danışıram. Boşanmaq istəyirsən? Boşanmaq istəyirsən? İstəyirəm. Vəkil. Vəkil. Təəssüf, təəssüf, çox təəssüf. Belə olmaqını istəməzdik, amma oldu. İndi bu dəqiqə biz sizi sənətləşməklə, zadla... O qədər sevinirəm boşanan insan görəndə. Sizsiz? Ah! Boşanan sizsiz? Yox, yox, mən deyiləm. Şalvar yaraşıb, ah! Görürsünüz, zövqlü adam başqa şeydir. Deyir, yaraşır. Çox. Boşanan budur. Ey, mənə bax, gözümü döymə. Çox xahiş edirəm. Danış. Boşanan sizsiz? Danış. Hələ dəqiqləşdirməmişəm, fikirləşirəm mən. Sayın, bir dəqiqə. Sən də dayan, səssiz işlə. Sən hələ dəqiqləşdirməmişsən, hə? 4 ildir hələ dəqiqləşdirməmişsən, hə? Buradan bura məni anladısan, onu anladısan. Danış. Bir dəqiqə. Danış. Şəxsiyyətiniz? Əhməd də şəxsiyyət qoyub o. Mən vəsiqəni deyirdim, qardaş. Vəsiqəni deyirdim. Siz, xalım. Xalım zəhmət olmasa. Bir dəqiqə. Xanım, sizə nə qədər vaxt lazımdır təxmini? 5 dəqiqə bəs eləyər sizə qərar verməyə. Danış. Yox. Deyir, yox. Yox? Yox. Yox, həyəcanlıdır. Mən sizi bu dəqiqə boşayacam. 2 dəqiqənin içində sizi boşayacam. Səssiz. Gördün, onun vecinə deyirik. 5 dəqiqəyə səni boşayacaq. 5 ilin evliliyini 5 dəqiqəyə boşayacaq. Bunun gözlərinin içinə bax. Buna bax. Juk deyə bu, juk. Onun üçün fərqi yoxdur. Kim evləndi, kim boşandı. O yazdı, pozdu, pulunu aldı, getdi. Bildin? Nə götürürsün? Getir, parmaqlarını getir. Parmaqlarını getir. 2 dəqiqə vaxtınız gələcək. Məhkəməyə gələcəksiniz. Sakin. Yer gedişinlə məşğul ol. Qardaş. Yer gedişinlə məşğul ol. Bizim çörəyimizlə oynamayın. Bəstirin. Bəstirin. Gördün, əkil getdi. İndi qarnın dərdindir. Kes onu yanıyor. Boşanmaq istəmirsən. Bən nə istəyirsən, danış. Əzizlərimin canına and olsun ki, mən axşama kimi içir. Mən o içməyinə bir söz demirəm. Əslində... İçməyə bir söz deyir, demir. Aa, buradayam, demirəm. Allahın olsun, anamın canı deyirəm. Nə içirəm, elə bir zəhər içirəm mən. Yenə anladırsan məni. Məni yenə alacaq, qarnımın dərdindir. O zəhəri, onu zəhər eləmişsən onsuz. İçdiyin bilmir, hara içir. Danış! Yox, ego içsin, mən bir söz demirəm. Amma ki, birini tapıb özü üçün. Aykada adı. Mən bilmək istəyirəm ki, o Aykada nə var ki, məndə ondan yoxdur. Ayka? Tanış gəldi, Ayka mənə də tanış gəldi. Ayka. Sən bir dənə o yana bax. Bu Ayka şey, burasının nə xal olan belə böyük dodayırı. Nə qısa gəlir, o deyil. Dəqiq, o deyil, sarı sarı. O deyil, maşını var, qırmızı, o deyil. İndi sən bilmək istəyirsən ki, onda nə var, səndə yoxdur? Bəli. Mən əslində özümü də maraq öldürdü. Qoy gəlsin görək, Ayka kimdir? Ayka! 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 Qız! O yana baxın. Ha, kenguru. Ha, bu nə zövqdür, ha? Nə qarım sənə, sənə? Sənin zövqü bildin mi? O bədbəxtin zövqü mənə maraqlıdır ki, səni nə tərs etsin, o? Yaxşı. O, hələ bax. Hələ məndən soruşursan da ki, onda nə var, səndə yoxdur. Gördün, nə var, nə yox? Ay, qızey, səni bir də onun yanında görməyim. Eşdin? Qadından sırlama. Gəli. İç. İndi deyim, onda nə var, səndə yoxdur? Ha? Onda nə var, səndə yoxdur, deyim? Ha, bir dəfə maraqlanmışsan, bu yetim niyə içir? Soruşmursan, bu bir dəfə niyə içir bu? Ulama! Bir dəfə, bax, bu Ayka kimi bəzənib, düzənib, stol açıb,
Bir yetimi gözləmsən? Ha? İki dənə şam yandır. Ula da! Tutma da zəiflədi, tutma da şam. Ha? Eləməmsən. Düzdür? Hələ buna bax. Bu nədir? Bunlar nədir? Və bu dualar nədir? Dua ilə ailə olur. Öşürüm ağzını. Mədəsindən çıxartdım bunu. Bu nədir? Utanmırsan? Axtarsan evdə 500 dənə deyə onunla. Hı? Sən də o maşınların şitinə qoyulan balaca küçük balaları kimi başı uyuyelləmə. Nə qədər içmək olar? Bir dəfə gəlib bu xanımı, bu xanımı adam balası kimi götür, gedib hansısa bir restoranda bap balaca bir dənə çörək yemişsiz onlar. Bir dəfə onu kinotu yatır aparmışsan özündən. Bir dəfə işdən 8-də, 9-da gəlib oturmuşsan ki, sən ay xanımım nə istəsən, nə istəmişsən? Ha? Sizə bir şans verirəm. İkimizin ortaq bir dənə arzumuzu yerinə yetirəcəm. Amma ikimizin ortaq olsun. Məni allatmağa cəhd eləsəz, minəcəm atımı, çapacam evin içində. Bildin? Üstü üzdən çapacam, o yana bu yana. Bir dəqiqə vaxt düz var. Mən itirəm, rahat-rahat müzakirə eləyin. İki dəfə ərarvaz ki, bir şey müzakirə eləyin. Gözləyirəm. Söz, getdin. Siz yoxa çıxdın. Siz yoxa çıxmışsan deyirəm ki, gəl bir dənə bax, hər əbizə bir dənə maşın deyək. Bir dəqiqə də sonra gəlir. Hər bir dənə maşın. Deyən görməyə maşın neynəsində bir dənə Prius çıxacaq qabağıma, vuracaqsan, avari olacaq. Həy, bədə, bədə, bədə. Yaxsı budur, gəl bir dənə ev ala. Əla, bir dənə 5 otaqlı ev ala. 5 otaqlı ev verirsə, hər otaqın elə ki, kammal üçün 100 materi, aya 500 materi. Siz gəlsən kammal ödəyəcək, lazım deyil. Yo, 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 başqa şey fikirləyək, başqa şey. Tapdım. Mən bildim, mən gəl, qızıl alaq, verin lombarda, lombardan da pul götürək. Gəldi, sən başı xarabdır, qızılı niyə alıram? Mən ondan sonra başqa şeylə fikirləşəm. Deyirəm, mən şimdə həyat evi, villa olsun, deyəm, baseyni zadı olsun, kinə çimək, nə deyirsən? Yeni bir səni çimək, çimək dənizdə də olur da, oldu da. Səmi? Sən haradaydın bu vaxta qədər? Zahar. Çox, vaxtı, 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 vaxtı. Ortaq istəyə biz nədir? Tez, tez, mənim də vaxtım azdır, mən də getməliyəm. Mənim üçün topu. Biz artıq istədiyimizi tapdıq. Biz tək sizin axtardığınız deyil, hə? Belə hər gün bir-birin qıran ailələrin axtarmalı olduğu bax budur. Əvvəl sevgi, sonra dünya malı. Bildiniz? Əssalam. Hələ... Hara attın mənim evimi, eşiğimi? De o yan tərəfdədir. Zani, Zani. Əssalam. Rast ki, mehribansılıqdır. Hərə öz evinə. Mən burada da bunun içində girə bilərəm. Prosto xanımdan ayıbdır da. Mən bu yer var, gedib orada girəcəm. Yaxşı? Yaxşı. Xoşbaxt ol. Sağ ol. Hər birinizə sonsuz təşəkkürlər və sonda Vespina Butik və Mega Hand geyim dükanlarına və dəstəkçimiz Şaurman Ömrə 1, sponsorum isə Exeder ilə dərin təşəkkürlərimizi bildiririk. Hər zaman sizi gözləyirik Şuşa Dövlət Musiqili Dram Teatrında. Hər birinci gün 17:30-da, efir tariximizi isə əzbər bilirsiniz. Şənbə günləri axşam 20:30-da. Təşəkkürlər gəldiyiniz üçün! Exodril məhlul və kremi göbələyin müalicəsində mütəxəssis yanaşma.